Qusar polisi silsilə oğurluq edən dəstə üzvlərini saxlayıb. Onlar müxtəlif vaxtlarda ondan artıq mağazadan pul, danışıq kartları, tütün məmulatları oğurlayıblar. Təfərrüatları izləyək. Qusar rayon polis şöbəsinə Kuzun Qışlaq kəndindəki mağazalardan birindən oğurluq edilməsi barədə müraciət daxil olub. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalar zamanı mağazadan 700 manat pul, 1 ədəd kompüter, 1 ədəd printer, 1 ədəd mobil telefon, 91 qutu müxtəlif növ tütün məmulatı və ərzaq məhsullarının oğurlandığı məlum olub. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən 3 nəfər saxlanılıb. Onlar əvvəllər məhkum olunan Xaçmaz rayon sakini Saleh Osmanov, Xudaz şəhər sakinləri İsmail Həsənov və Mirzəğa Cəllovdur. Saxlanılan şəxslərin üzərindən metal linklər, qara maska və əlcə yaşkar olunub. Kimdən eləmsən orban? Salih Mirzəğa. Kimi təkvinlə getirdiniz orban? Salih. Harada tanıyın o Salih? Bir babamdır. Necə seçildiniz? Bu oğradığı üzərində dükanları necə seçildiniz? Gəlirdi, balıq da satırdı, o görürdü. Əvvəllər balıq satırdı sənin üçün. Kim satırdı balıq? Salih. Və siz? Biz də onun kömək edirik. Kömək edirik. Həm balıq satan vaxtı dükanları görmüşdünüz, sonradan gedirsiniz. Kimi təklifində onunla başladınız? Salih. Ətraflarında aparılan əməliyyat tədbirləri ilə onların digər cinayətlərinin də üstə açılıb. 2017-ci il və cari ilin yanvar ayı ərzində Qusar, Quba, Xaçmaz və Şabran rayonlarının ərazilərindən ayrı-ayrı vətəndaşlara məxsus ümumilikdə 13 ərzaq dükanına qanunsuz olaraq daxil olaraq oradan müxtəlif yeyinti məhsulları, tütün məhsulları, danışıq kartları, nağd pulları gizli yolla talamaqla ümumilikdə vətəndaşdan 17 manat dəyərində maddi ziyan vurmuşlar. Dəstə üzvlərinin oğurladıqları əşya, texniki vasitələr, ərzaq və digər məmulatların bir hissəsi polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülüb. Qeyd olunan faktlarla bağlı Qusar rayon polis şöbəsinə cinayət işi başlanılıb, araşdırma aparılır.